Bu ilin yanvar-oktyabr aylarında Azərbaycanda 411,7 milyon ton metanol istehsal olunub. Bu isə ötən ilin eyni dövrü ilə müqayisədə 14,2% çoxdur. Bu ilin noyabrın 1-nə ölkədə 10 min ton hazır məhsul istehsalı yaranıb. Metanol Bakının Qaradağ rayonunda yerləşən Azərbaycan Dövlət Neft Şirkətinin metanol zavodunda istehsal edilir. 2003-cü ildə istismara verilmiş zavod 2016-cı ildən Sokarın törəmə müəssisəsi olan Sokar Metanol Məhdud Məsuliyyətli Cəmiyyətinin idarəçiliyi altında fəaliyyət göstərir. 2017-ci ilin avqust ayından isə şirkətin mülkiyyətinə keçib. Müəssisə illik olaraq 650-700 min ton metanol istehsal etmək gücünə malikdir. İstehsalatda xammal olaraq təbii qaz və duzlaşdırılmış su istifadə olunur. Kamil Əmirli, Baku TV.